Salam, mən iPhone 17 almaq istəyirəm. Ona görə köhnə telefonumu satıram. iPhone 16-dır, cızığı filan heç bir şey yoxdur, ideal vəziyyətdədir. Neçə satmaq istəyirsən bunu? 1500 manata satmaq istəyirəm. 1500 bahadır, amma bir nəfər var. Qoy soruşum görüm ondan alır o. Soruşun zəhmət olmasa. Alo, brat, bir dənə iPhone 16 var. Neçə? Yaxşı, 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 yaxşı. Bu 1200 manat deyir. 1200, 1200 az deyir, çox azdır 1200. Qoy bir nəfər də var, ona da yığım da. Alo. iPhone 16. Ba. Yox, adı belə, adı belə, hə, adı belə, yox, adı belə. İstəmirəm daha. 1000 manat deyir bu da. Yox, yox, 1000 manat, 1000 manat vapşe azdır, yox. O birisi bundan yaxşı deyirdi yenə. Qoy sənin xətri var, bir nəfər var, onu da yığacam, bu 100% alacaq. Alo. Ay get tulla nə o qiymət adama çörək vermirlər. Heç məzələnirsən sən. Davay, cəhənnəm olar burada, xəstəm, davay, uçdum burdan. Nə qədər dedi ki? Bu vapşi 800 manat deyir. Bunun təmiz başı xarabdır. Gərək elə birinciyə satardıq getsin. Gözlə bir dəqiqə, mən də bir tanışım var, ona yığım. Hə, yığ, yığ, yığ gör nə deyir. Alo. Alo. Bir dənə iPhone 16 var, 1500 manata. 1500 çoxdur, 1400 manat verirəm. 1400 manat alırsan? Hə, oldu, oldu. Oldu. Tapdım mən müştəri 1400 manata. Xeyirli uğurlu olsun, buyur. Xeyirli uğurlu olsun, bura, xeyirli uğurlu olsun.